Qəbələ kəndlərində təkcə nağıl və rəvayətlər deyil, xalq yaradıcılığının maraqlı növlərindən olan əfsanələr də geniş yayılmışdır. Tarixi şəxsiyyətlər, eləcə də heyvanlar, quşlar, səma cisimləri ilə bağlı əfsanələr indi də əhalinin yaddaş bağçasının zəngin sərvəti kimi yaşamını davam etdirir. Qəbələnin Topbağ kəndində Yer Övrəsi adlı bir məkan var imiş. Keçmiş zamanda çoban öz sürüsünü yerləyib bu məkandan keçir və burada ocaq qalır. Və deyir, mən yazbaşı bura qaydanda közərən küsöv görsəm, 7 qurban kəsəcəm. Zaman keçir, həmən vaxt yetişir. Lakin çoban öz əhdinə xilaf çıxır, qurban kəsmir. Elə bu zaman Tanrı onu sürüsü ilə birlikdə daşa döndərdir. Şonqar görənlərin ağlını başdan alan gözəl bir qız imiş. Onun Dəmir adlı sevgilisi var imiş. Şahın da Şonqardan xoşu gəlir. Onu almaq istəyirdi. Elə buna görə də Dəmirlə Şah arasında hər zaman ölüm-dirim savaşı gedirdi. Bu savaşda isə Şah məyus olurdu. Elə bununla məyus olan Şah Şonqarı oğurlamaq istəyir. Ona görə də həmin yerə qoşun göndərir. Lakin Şah bu niyyətinə də nail ola bilmir, yenə məğlub olur. O zaman Şah Şonqarı oxla vurmaq qərarına gəlir. Bunu görən Şonqar qışqırır. Sevgilisinin səsini eşidən Dəmir onun köməyinə gəlir. Elə həmin vaxt Şah Dəmiri qolundan və kürəyindən oxla yaralayır. Bundan istifadə edən Şah Şonqarı oğurlamaq istəyir. Bu zaman Şonqar sevgilisinin üstünə qaçır və onu qucaqlayıb ağlayır. Əlini göyə açaraq uca tanrıdan onu bol sulu bir çaya döndərməsini istəyir. Tanrı Şonqarın səsini eşidir. Onu bol sulu çaya döndərir. Dəmiri isə özü ilə aparır. Elə buna görə də bu əfsanəyə görə həmən çayın adı Dəmir aparan çayı adlanır. Bir qaynana hər gün evə süd gətirir. Lakin südü hardan gətirdiyini gəlinə bildirmir. Bunu görən gəlin qaynanasını qusmağa başlayır. Və o görür ki, qaynanası böyük bir meşəyə gedir və cəh-cəh vurur. Elə bu zaman quşlar və ceyranlar ora yığışır. Qaynana ceyranları salmağa başlayır. Quşlar isə onun ətrafına yığışır. Bu zaman qaynana gəlinin onu pusduğunu görür və gəlinindən bura niyə gəldiyini soruşur. Gəlin isə cavabında bildirir. Sən hər gün evə süd gətirirsən, lakin südü hardan gətirdiyini mənə bildirmirsən. Qaynana cavabında deyir. Arxaya bax, deyirsən, gələn var. Elə bu zaman gəlin geri dönür və qaynanasını quşa çevrildiyini və göyə uçduğunu görür. Bu zaman ceyranlar badiyadakı südü yerə dağılır. Süd dağılan yerdə isə böyük bir bulaq əmələ gəlir. Həmin bulaq elə bu əfsanəyə görə də Ceyran bulağı adlandırılır. Uca dağların başında qədim bir kənd varmış. Dağ təbiətliləri öz adət və ənənələri, ağsaqqalları, ağbıçəkləri ilə tanınırmış. İqitləri öz adları, qızları isə gözəlliyi, isməti ilə seçilərmiş. Aləmdən xəbərsiz qalan, dağlara güvənən, arxalanan, arxalı dağlar kimi imiş. Şər qarışanda günəş öz qızılı haləsini çəkir, tənbəl-tənbəl öz yatağına gizlənəndə, ay ayrılanda, ulduzlar sayrışanda, qızlar bulağından su içən, mələk misallı gözəllər dəstələnib gözəl bulağının başında özləri üçün məclis qurarlarmış. Bu məclisdə nə quşlar uçar, nə ceyran qaçarmış. Bu gözəlliyə göydən qonaq olan mələklər də qızlara qovuşarmış. Sevinç məclisi düzəldən qızlar özləri üçün əylənər, mahnılar oxuyar, şərqilər söyləyər. Qızlar öz nazları, qəmzələri ilə ayrı böyük bənzərsizlik imiş. Bulağın başında ağ nəqli bir gül bitərmiş. Gülün ətrindən ətirlənən qızlar şeyda bülbülünün nəğməsini eşidərlərmiş. Elə bu zaman gözəllərdən birinin əli qeyri-ixtiyarı həmin gülə toxunur.
Karşıdaki çınar ağacının budağındaki bülbül kızın üstüne konarak saçlarını yolur ve göğün 7 katına uçur. Bülbül pedaliyle aleme haray salır ve kanatlarını sinesine bükerek ak göğün üstüne sıçrayır. Elə bu zaman gül al-kırmızı kana boyanır ve kızıl güle çevrilir. Yarının hesretine dözə bilmeyen gül tez saralır ve solub kül olur. Lap uzaklarda ise bulutlar ağlayır, gül kişneyir, seller sular dünyanı başına alır, ildırımın dəhşəti her yanı bürünür, şimşek ise öz qılıncı ile her yanı bürünləyir, doğrayırdır.